Dövlət Gömrük Komitəsinin Azər Terminal Kompleks Birliyinin inzibati binasında Vətən müharibəsində şəhidlik zirvəsinə ucalan Gömrük Xidməti Leytenantı Ülvi Hacıyevin xatirəsinə bədləşdirmək məqsədilə onun büstü qoyulub. Azər Terminal Kompleks Birliyinin rəisi Gömrük Xidməti Generalmayoru Ehtiram Xəlilov mərasimdə çıxış edərək Ülvünün həyat yolu barədə məlumat verib. Onun bütün gömrük əməkdaşları üçün vətənpərvərlik, qəhrəmanlıq nümunəsi olduğunu və xatirəsinin daim yaşayacağını bildirib. Keçirilən mərasimdə şəhid Ülvi Hacıyevin valideynləri və yaxınları da iştirak ediblər. Milli qəhrəmanımız Mübariz İbrahimov şəhid olandan sonra Ülvüdə bu vətənə, torpağa bağlılıq bir daha da artdı. Mübariz İbrahimovun sevimli solu da belə deyək, həmişə onun şəkillərini statuslarda, sosial şəbəkələrdə paylaşardı. Oturub durub deyərdi ki, mən də onun kimi qəhrəman olmaq istəyirəm. Axırıncı dəfə bizlə oktyabr ayının 15-də danışdı telefonda. Soruşdum ki, Ülvi necədir, vəziyyət neynirsiniz? Dedi, ata, hər şey yaxşıdır. Xocalı hadisəsində o bizim millətimizin başını açdıqları əzəbəziyyətin qısasını yavaş-yavaş alırıq. Hər şey yaxşıdır, narahat olmuyor, hər şey yaxşı olacaq. İnşallah qayıdıb gələcək. Lakin qismət olmadı. Şəhidlik zirvəsinə yüksəldi. Ülvi elə uşaqlıqdan da mən onunla həmişə fəxr eləmişəm. Mübariz İbrahimov şəhid olan günündən mənim arzum idi ki, mən də onun kimi şəhid olam. Dedim Ülvi, o sözü demə, çünki mən sənin ananam. Mən istəyərəm, övlad mənim çiynimdə yox, mən övladımın çiynində gedim, sənin kimi oğlun. Dedim, amma Mübariz İbrahimov getdi, anası sağ-salamatdır, onunla fəxr eləyir. Axı bizim İyul hadisəsində generalımız Polat Həşimov da getdi, bəs onun anası neynəsin onda? Qeyd edək ki, 26 yaşında şəhidlik zirvəsinə ucalan Ülvi Hacıyev Bakı şəhərində doğulub. Azərbaycan Dövlət İqtisad Universitetində bakalavr və magistr təhsilini başa vurduqdan sonra cəbhə xəttində həqiqi hərbi xidmət keçib.